Burada 3 ölçülü grafikimiz var. 2 ölçülü funksiyaya daxil olanı və 1 ölçülü olan alınan qiymətləri olan funksiyanı göstərir. Fx y-a bənziyir və daxilində bir neçə x və y-a olan ifadədir. Bu cür qrafiklər əladır, amma onları çəkmək çətindir. Yəni, sadəcə cızıb aşağı buraxmırsınız. Tipik olan qrafik proqram təminatı lazımdır və statik şəklini götürəndə o həmişə aydın olmur. Göstərəcəyik ki, bu funksiyaları və bu qrafikləri necə iki ölçülü kağız üzərinə çəkə bilərik. Əgər dərs kitabı oxuyur və ya lövhədə çəkir isə, bu bilinən bir yol olacaq. O, kontur sahəsi kimi tanınır. Onun mənası budur ki, bu qrafiki götürürük və onu bir neçə dəfə dilimləyirik. Müxtəlif müstəvilərlə onu dilimləyirik və müstəvilər x-y müstəvilərinə paraleldir. Gəlin, onların nəyi əks etdirdiyini düşünək. Bu aşağıdakı z dəyərini göstərir və mənfi 2-yə bərabərdir. Buradakı z oxudu və bunu mənfi 2 olaraq təyin etdiyi də x və y-ın sərbəst işlənməsinə icazə verəndə bütün müstəvini alırıq. Əgər z-nin artmasına icazə versəniz, onu sabit saxlayın. Ancaq birdən mənfi 1-ə artırsanız, biz yeni bir müstəvi alırıq və hələ də x-y müstəvisinə paraleldir. Lakin x-y müstəvisindən olan məsafəsi mənfi 1-dir. Bu qalanlar isə hələ də z-nin sabit dəyərləridir. Qrafikimiz baxımından bu özü qrafikin sabit dəyərlərini göstərir. Bunlar özləri funksiya üçün sabit dəyərlər təqdim edir. Çünki biz həmişə funksiyanın aldığı qiyməti x, y müstəvisinin hündürlüyü kimi götürürük. Bunlar funksiyanın aldığı sabit qiymətləri göstərir. Görək, nə kim görünəcək? Edəcəyimiz isə bu dilimlər qrafiki aralarda kəsir tapmaqdır. Dilimlərin qrafiki hansı nöqtələrdə kəsdiyini çəkəcəyik və bunlar kontur xətləri adlanır. Biz hələ 3 ölçüdəyik, hələ bitirməmişik. İndi edəcəyimiz kontur xətlərini götürmək və onları x-y müstəvirləri üzərinə əzməkdir. Bu deməkdir ki, bunların hər birinin hazırda z komponenti var və biz onu aşağı kəsəcəyik. Onları x və y müstəviləri üzərinə əzəcəyik. İndi bizim 2 ölçülü bir qrafikimiz var və o hələ də funksiyanın bəzi aldığı qiymətləri göstərir. Hamısı əla olmasa da onlar yaxşı ideya verirlər. 2 ölçülü qrafikə keçəcəm. Bu, öncə baxdığımız funksiyadır. Biraz daha mərkəzə gedək. Belə ki, bu öncə baxdığımız eyni funksiyadır, amma xətlərin hərəsi funksiyanın aldığı sabit dəyərləri göstərir. Hələ də 2 ölçülü funksiyaya daxil olan və 1 ölçülü funksiyanın aldığı qiymətləri olan funksiya təqdim etdiyimizi bilməliyik. Sadəcə bu funksiyanın aldığı qiymətlərə bütöv kimi baxırıq. Bu hələ də fx, y-dir və bunların bəziləri, amma bu xət bütün dəyərlər nəticə 3 alınanda da ola bilər ki, f-in sabit dəyərini göstərsin. Bu da həmçinin. Bu dairələrin ikisi də birlikdə sizə f-in 3 olduğu bütün dəyərləri verir. Bu, sizə harada 2 alındığını deyəcək və siz sadəcə bu sahəyə baxıb onu bilmirsiniz. Əgər kimsə onu çəkirsə, xüsusi qiymətləri bilməlisinizsə, işarələr veriləcək. Hər xəttin hansı dəyəri uyğun gəldiyini bildiriləcək. Amma bildiyiniz kimi, bu xətt sıfıra uyğunlaşırsa, bu xəttdə olan hər mümkün funksiyaya olan qiymət nöqtəsi siz onu funksiyadan keçirdikcə sıfıra qiymətləndirəcək. Əslində, bu qrafiklərin formaları üçün yaxşıdır. Əgər siz qrafik baxımından düşünməyi sevirsinizsə, siz bu dairələrin və bütün bu fiqurların səhifədən necə çıxdığını təsəvvür edə bilərsiniz. Baxın, xətlər necə də bir-birinə yaxındır. Çox, çox yaxındır, amma burada biraz uzaqlaşıblar. Bunu necə izah edə bilərsiniz? Burada bu deməkdir ki, funksiyanın dəyərini bir vahid artırmaq üçün çox, çox kiçik bir addım lazımdır. Çox kiçik addım və o bir vahid artır, amma burada eyni dəyəri artırmaq üçün o biraz daha geniş addım istəyir. Burada o dikdir. Əgər kontur xətləri arasında çox qısa məsafə görürsünüzsə, o dik olur, amma burada daha da yazdı. Funksiyanı bir bütöv olaraq almaq üçün bu cür şeylər edə bilərik. Konsentrik dairələr dəstəsi ideyası adətən maksimum və ya minimuma uyğunlaşır və bunu tez-tez görürük. İnsanların çox etdiyi bir digər şey isə kontur sahələrini rəngləyərək göstərmələridir. Təxmini olaraq belə olur. Haradakı narıncı kimi daha isti rənglər varsa, bu yüksək dəyərdir
və mavi kimi soyuq rənglər varsa aşağı dəyərlərə uyğun olur. Kontur xətləri burada qırmızı və yaşıl, açıq yaşıl və yaşıl arasında bölünmə boyunca sona çatır. Bu, başqa bir yoldur ki, rənglər sizə funksiyanın aldığı qiyməti bildirir. Sonra kontur xətlərini müxtəlif rənglər arasındakı sərhədlər kimi düşünmək olar. Yenə də giriş sahəsinə baxıb çox ölçülü funksiyanı hiss etmək üçün yaxşı bir yoldur.